Dövlət Dil Komissiyası yanında monitorinq mərkəzi təqdim edilir. Salam, Real FM-də Redaktor verilişini dinləyirsiniz. Ana dilinin saflığının qorunmasına xidmət etmək üçün hazırladığımız bu verilişdə müxtəlif qonaqlarla, yəni mütəxəssislərlə dilimizin problemləri, yeni qaydalar, doğru bildiyimiz yanlışlar və hər birimizə maraqlı olan suallar barədə danışacağıq. Bundan başqa verilişimiz zamanı müxtəlif şair və yazçıların ən sevilən əsərlərindən hissələr, qıraət nümunələrini dinləyə bilərsiniz. Redaktor verilişinin aparıcısı isə mənəm, Kamila Mustafaeva. Əvvəlcə bugünkü qonağımızı və mövzumuzu təqdim edirəm. Bu dəfəki verilişimizdə biz Azərbaycan ədəbi dili və onun lüğət tərkibindən danışacağıq. Qonağımız isə AMA Nəsim adna dilçiliyi institutunun aparıcı elmişçisi, filoloq üzrə fəlsəfə doktoru, dosent Qüseyə Qəmbərovadır. Salam Qüseyə xanım, xoş gəlmisiniz. Salam, xoş gəldə Kəmalə xanım. Qüseyə xanım, müasir Azərbaycan dilinin lüğət tərkibinin zənginləşməsi yolları hansılardır? Müasir Azərbaycan ədəbi dilinin lüğət tərkibinin zənginləşməsi üçün dilçilər iki yolu əslməyənəşdirirlər. Bunlardan birinci yolu belə düşünürlər ki, lüğət ehtiyatının toplanmasıdır. İkinci yol isə adətən bunu dövlətin dil siyasəti ilə bağlayırıq. Çünki dövlət dil siyasətində lüğət fondunun qorunması çox vacib məsələ kimi həmişə vurğulanır. Buna görə də bu iki amildən aslı olaraq Azərbaycan dilinin lüğət fondunun zənginləşməsi mütəmadi bir prosesdir, davamlıdır, inkişafdadır. Və bu inkişafın nəticəsi olaraq lüğətlərin yazılması, onların nəşri və yayılması Azərbaycan ədəbi dilinin lüğət fondunu zənginləşdirmək işinə xidmət edir. Bəs dilçilik elmi lüğət tərkibi ilə bağlı hansı işləri görür? Hal-hazırda Azərbaycan dilinin dilçilik məsələləri ilə bilavasitə məşğul olan Nəsmad va Dilçilik İnstitutu bu sahədə planlı və özünə məxsus Yaradıcı yanaşma yolu ilə işlər həyata keçirir. Məsələn tutaqım ki, Azərbaycan dilinin dialektologiyası şöbəsi mütəmadi olaraq regionlarımızın danışıq lüğətlərini toplayırlar. Şivə lüğətləri, dialekt lüğətlərinin toplanması son nəticədə Azərbaycan dilinin lüğət fondunu zənginləşdirir. Çünki zaman keçdikcə Dilimizə yeni sözlər gəldikcə biz onların milliləşmə siyasəti nəticəsində yenilikləri ilə, yeni variantları ilə əvəz etməyi qarşımıza məqsəd qoyuruq. Məsələn belə hallarda lüğət fondunun dialekt əsasından istifadə etmək lazımdır. Çünki ümumiyyətlə ədəbi dilin dialekt əsası var. Yəni hər bir ədəbi dil öz dialekt əsasına borcludur. Dialekt olmasa ədəbi dil ola bilməz. Ə, bu klassik bir tərifdə də var ki, hətta ə, demək canlı xalq danışıq dili ondan seçmə və əvəz etmək yolu ilə yeni ə, demək süni ə, formada süni formada ə, dilin yaradılması, bax bu yeni ədəbi dilin formalaşması deməkdir. Ona görə də dialektə biz həmişə borcluyuq. Sizcə müasir Azərbaycan ədəbi dilinin lüğət tərkibi qənaət bəxş edirmi? Adətən bunu tək bir insan yox, hətta başqa dildə danışan insanlar, başqa dilin tədqiqatçıları da bunu vurğuluyorlar ki, Azərbaycan ədəbi dilinin lüğət fondu kifayət qədər əhəmiylidir və bizim dilimizdə qarşılıq verə bilən sözlər var. Hətta prezident özü son illərdəki çıxışlarında da bunu dəfələrlə vurğulayıb ki, bizim lüğət fondumuz ona imkan verir ki, biz dilimizdə daha çox millî sözlərdən istifadə eləyək. Alınmalara ə, əlbəttə ki, ə, lüzum olmadığı halda müraciət etməyək. Qüseyxan, belə bir mənzərə var ki, sanki alınma sözlərin sayı lüğət tərkibimizdə get-gedə çoxalır. Bu bəlkə də internetdən, sosial şəbəkədən, insanların xarici dil öyrənməsindən asılıdır. Sizcə bu Azərbaycan dili üçün təhlükəli ola bilərmi? Biz bundan qəti qorxmalı deyilik. Əlbəttə ki, hər bir kəsin özünün Fərdi bir nitqi var. Fərdi nitq vasitəsilə insanlar əslində öz intellektini göstərir və yaxud da ki, xarakterini ifadə edir. Danışan e, insan görüm kimsə. Amma bu son nəticədə dilə elə böyük bir təhlükə yaratmayacaq. Çünki zaman onu özü sınaqdan çıxaracaq. Bəml dilimizin lüğət tərkibində indi nə qədər arxayizm olduğunu görmürükmü? Neologizm və arxayizm məsələsi dildə daimi bir prosesdir. Əziz dinəçilər, bir qədər sonra davam eləyəcəyik. Qonağımız Əmeyan Əsimi adlı dilçilik institutunun aparıcı elmi işçisi, filoloq və fəlsəfə doktoru, dosent Qudsiyə Qəmbərovadır. Dövlət Dil Komissiyası yanında monitorinq mərkəzi təqdim edir. Dövlət Yeni qoşulan dinləncilərimizi salamlayıram. Real FM-də redaktor verilişi davam edir. Aparıcı mənəm Kamalə Mustafaeva. Müsahibim isə Ameyan Əsmi adına Dilçilik İnstitutunun aparıcı elmi işçisi, filoloq üzrə fəlsəfə doktoru Dəscent Qutseganbərovadır. Biz Azərbaycan ədəbi dili və onun lüğət tərkibi haqqında danışırıq. Qutsexan xanım, sözlərin zamanla lüğətdən çıxması, xalqdan uzaqlaşması necə baş verir? Bu, tarixi inkişafla bağlıdır. Siyasət quruluşla bağlıdır. Münasibətlər dövlətlər arası münasibətlərlə, elmi-texniki tərəqqiyə bağlıdır. Bunlar dilə bu və ya digər dərəcədə təsir edir. Çünki dil cəmiyyət yaradır. Cəmiyyət bu dildən istifadə edərkən öz maraq və məqsədlərini dilində ifadə edir. Belə olduğu halda həmin sözlərin də dildə istifadəsi onun e, lazıminin qədər istifadə olunması və lazım olmadıqda dildən çıxması bir təbii bir prosesdir. Ona görə canlı orqanizm olan dil bu prosestdən kənarda qala bilməz. Bəs bu gün reklam və afişalarda Azərbaycan dilinin zəngin lüğət tərkibindən nə qədər düzgün istifadə olunur? Baq, bu məsələ Kəmalə xanım ən problemli məsələdir. Ona görə ki, biz özümüz də Dilçilik İnstitutunda e, monitoring şöbəsinə bu barədə xeyli kömək etdik. Şəxsən mən özüm. Tələbələrimlə bir dəfə Nizami küçəsində bir reyd keçirdiq özümüz. Gəlin görək bizim dilimiz e, şəhərimizin mərkəzində, turistlərin çox gəzdiyi yerdə özünü necə göstərir. Təbii ki, burada çox acınacaq bir vəziyyət yarandı. Yəni bütün yaşayış obyektlərinin adları xarici dillərdə yazılıbdır. Milli məşəhəli adlar yoxdur və yaxud ki, yox dərəcəsindədir. Eyni zamanda orada brend mağazaları var, çünki o həmin mağazalar öz brendlərinin adlarını yazıblar, amma bizim dil haqqında qanuna görə orada müəyyən bir hissədə də Azərbaycan dilində lövhə olmalıdır. Ümumiyyətlə şəhərimizin mənzərəsinə baxanda biz milli sözlərin reklam və afişalarda çox pis ifadəsini görürük ümmetlə dilin tətbiqi sahələrində. Bu məsələ çox ağrılı yerdir. Və biz bununla axı ə, özümüzün milliliyimizi qorumalıyıq. Biz bununla milli kimliyimizi göstəririk. Çox maraqlı bir məsələni deyəcəmsə, yaxın vaxtlarda mənim bir xaricdə yaşayan tələbə yoldaşım ə, dil haqqında belə bir şey yazmışdı. Anat dilə haqqında deyir, öz dilində danış ki, sənin millətin bilinsin. Qüseyxanım, bu gün Azərbaycan tamaşaçısının diqqətlə və zövqlə izlədiyi serial və filmlər var. Onlar necə dilimizin lüğət tərkibinə özündə normal şəkildə əks etdirə bilirmi? Əslinə baxanda bu xarici ölkələrdən kino alınması məsələsi dünya ədəbiyatının nümunələrinə bizim bələdliyimizi ifadə edir. Yəni o məнадadır ki, biz dünya ədəbiyatında yenilikləri görək. Amma onların tərcümə məsələləri də bu gün bir problemdir. Problem ondan ibarətdir ki, tərcümə işinə dilçiləri qoşmaq lazımdır. Ümumiyyətlə efir dilib, buğurdan da bizim dilimizi nitqimizi formalaşdıran ən birinci vasitədir. Çünki biz adətən e, görmək istədiyimiz bəzi məsələləri efirdən götürmək istəyirik. Çünki bunu Tədris prosesində də belə deyirik. Məsələn, tələbələrə nitq mədəniyyəti. İndi son illərdə hətta fənnin adı dəyişib də olub akademik və işgüzar kommunikasiya, amma biz akademik kommunikasiyanı daha üstün bilirik. Çünki müəllimlərin nitqi akademik natiqlik nümunəsi hesab edilir. Amma biz efir nitqini də uşaqlarımıza, ə, tələbələrimizə ə, öyrətmək istəyirik. O mənada tapşırıq verərkən efirdəki həmin o nitq qüsurları onların nitqinə sirayət elir. Və bir də deyim ki, radiolarında Məsələn, ə, maşınla gedən zaman radioların dinlənilməsində çox böyük nitq səsləri var. Çox. Məsələn, sözü təkcə ə, xarici dildə olan sözləri işlətməklə deyil, intonasiyanı dəyişirlər. İntonasiya hər bir dilin özünə məxsusdur. İntonasiyaya çox vacib bir məsələdir. Biz onu yazıb saxlaya bilmirik, amma intonasiyanı nitqdə çorlamaq bu başqa məsələdir. Necə düşünürsüz? Şəxsi lüğət tərkibimizi necə zənginləşdirə bilərik? Bunun üçün əsas vasitə mütaliədir. Ən birincisi indi bizim tələbələrimizin mütaliəyə marağı yoxdur. Bilirsiniz necədir? Mən elə düşünürəm ki, indi roman oxumaq əsri deyil. Bir roman həcminə sığan çox sadə dildə hekayələr mi deyək və belə esseylər mi deyək, bunların artıq janrının cəlb çatdığı bir vaxtdır. Hətta mən belə müəlliflər də tanıyıram. Çox maraqlıdır ki, bir vaxtlar, məsələn, tutalım, xalqımızın bir bayatıda demək istədiyi fikri bir romana sığıştıran müəlliflər olduğu kimi, indi əksinə ola bilən müəlliflər də var. Amma biz deyək ki, biz onların çoxunu tanımırıq. Hətta mən onlara tövsiyə etmişəm ki, siz o əsərləri yazın, çap edin, mən onun redaktoru olaram. Mən onu redaktə eləyirəm və bu bizə lazımdır. Əslində lazımdır. Doğrudan da nə, belə bir sözü yadıma yadıma düşür ki, Kaşqari deyir ki, Türklər uzun düşünüb qısa danışmağı sevirlər. Bəs nə oldu? Axı biz qışa, qısa danışmaq üçün nə, gərək onda qısa yazmağı da bacaraq. Çünki ə, az cümlələrlə böyük fikirləri ifadə etmək olur. Mümkündür bu. Quseyxanım, müsahibə üçün təşəkkür edirəm. Bugünkü mövzumuz Azərbaycan ədəbi dili və onun lüğət tərkibi idi. Qonağımız isə Əmiya Nəsim adına dilçilik institutunun aparıcı alimçisi, filoloq üzrə fəlsəfə doktoru, dosent Qüdsiyyə Qəmbərov idi. Redaktor verilişi davam edir. Bu dəfə El arasında məşhur olan deyimdən danışacağam. Dava yorğan davasıymış. Əsl məqsəd və niyyətini gizlədərək e, haray salmağı, istəyinə çatdıqdan sonra isə sakitləşməyə bildirən bu ifadə Molla Nəsrəddinin lətifəsi ilə bağlıdır. Gecələrin birində Mollanın evinin qabağında haykı düşür. Molla səsə yuxudan oyanır. Yorğanı çiyinə salıb kiçiyə çıxır ki, görsün nə olub. Qaranlıqda kimsə yorğanı onun çiyinindən çəkib götürür. Qaranlıq olduğu üçün Molla yorğanın hara aparıldığını görmür. Molla soyuqdan Red triy evə qayıdır. Arvadı soruşur: "Ay kişi, nə həykü idi, nə dava idi?" Molla soyuqqanlıqla deyir: "Başa düşmədim. Deyəsən dava ilə bizim yorğanın üstündə idi. Yorğanı apardılar, dava da qurtardı." Bu məşhur məsəl hələ də dillər əzbəridir. Düzünü desək Bu rubrikamızda isə televiziyaların birində efir zamanı baş verən səhfi təqdim edirəm. Görürsən ki, bəzən insanlarımız, maalesef ki, özlərinə çox laqeyt yanaşırlar və önəmə almırlar. Bu cümlədə leksik norma pozulub. Daha doğrusu belə olacaq. Görürsən ki, bəzən insanlarımız təəssüf gözlərinə çox laqeyt yanaşırlar və diqqət etmirlər. Bilirsinizmi? Redaktor verlişində monitoring mərkəzinin əməkdaşı Səma Vəliyeva bizə Azərbaycan dili ilə bağlı qaydalar təqdim edir. Bu dəfəki qaydamız əsas və köməkçi nitq hissələrinin oxşar və fərqli cəhətləridir. Nitq hissələri əsas və köməkçi olmaqla iki yerə ayrılır. Əsas nitq hissələri həm leksik, həm də qrammatik mənaya malik olur, müvafiq suala cavab verir və söz yaradıcılığı prosesində fəal iştirak edir. Onlar əşyanın adını, əlamət və keyfiyyətini, miqdarını, hərəkətini və s. bildirir, sintaktik vəzifə daşıyır. Əsas nitq hissələrinə isim, sifət, say, əvəzlik, fel və zərf daxildir. Köməkçi nitq hissələri isə müstəqil leksik mənaya malik olmur, heç bir suala cavab vermir və sintaktik vəzifə daşımır. Təkcə qoşma qoşulduğu sözlə birlikdə cümlə üzvü ola bilər. Köməkçi nitq hissələri ya sözlər və cümlələr arasında qrammatik əlaqəni təmin edir, ya da fikrə rəngarəng -rəng çalarlıqlar, emosional ekspressivlik qatır. Köməkçi nitq hissələrinə qoşma, bağlayıcı, ədat, modal söz və nida daxildir. Qıraət dəqiqələri. qıraət nümunələrini təqdim edirik. Bugünkü buraxılışımızda Ramiz Rəhşənin Səni harda itirdim şeirini öz dilindən eşidəcəksiniz. Heç bilmirəm mən səni haçağam harda itirdim. Yağış yuydu, yoxsa ki küləy apardı səni? Bu sevgin ağlını mən burdaca bitirdim, axtardım. Axtarsam yəqin tapardım səni. Dünyada bircə qorxum səni itirməkdir. Sən yoxsan, bu dünyada daha mənə qorxu yox. Amma sənsiz yerə bir hər şey şikəstliyindir. Saatımın əqrəbi, çayın kimin qulpu yox. Yel vurduqça yellənir, pəncəyimin ətəyi. Pəncəyimin sonuncu düyməsi tək qopmusan. Varı xoxtan soğunluş ağacın üstündəki ən sonuncu, ən şirin meyvəsi tək qopmuşdur. Dərtdilər öz dərdini şükr deyərdi deyiblər. Yaxşı ki su da gəldi, dərdimdən azad oldum. Armudun yaxşısını ayı yeyər deyiblər. Getdin, hansı ayının damağında dad oldum. Sənsiz elə bilmək ki, kəfə baxıram, kəfə Sən yatma düşəndə darıxıram hər gecə. Haçansa uşaq vaxtı, ömrümdə bircə dəfə pişikimiz bir itəndə darıxmışdım beləcə. Daha uşaq deyiləm, hər itinə ağlayam. Rahat yatıram daha. Yuxum dev yuxusudur. Kimdir bu gecə yarı qapımı cırmaxlayan? O nə səsdi? Deyəsən pişik şey mi öldüsü? Qirayət dəqiqələri. Nöbətə qirayət nümunəmizi xalq yazıçısı Anarın Zaurun təxminiyə məktubu hekayəsini aktyor Real FM-in aparıcısı Ərtoğrul Kamalovun dilindən eşidəcək. Təxminə Mən bu məktubu indi yazıram. Səndən ayrılandan 1 saat sonra Sənə qəribə gələcək ki, biz ayrılandan 1 saat sonra özüdə gecə saat 4-də məktub yazmaq nə vacib düşüb. Bəlkə də sənin üçün bu vacib deyil, amma mənim üçün çox vacibdir. Məktubu niyə yazıram? Çünki məktubda deyəcəyim şeyləri elə-belə sözlə sənin üzünə deməyə, hətta telefonla deməyə belə heç vaxt cəsarət eləməzdim. Heç bilmirəm. Demə istediklərimi məktubda deyə biləcəyəmmi? Demə istədim odur ki, təxminə mən bu gün çox şey başa düşdüm. Gülmə təxminə. Yəginki sən məni uşaqsansa həssə qaplanan sadəlöv bir uşaq. Nə olar? Say. Əldə edəmən üçün bu çox vacibdir. Heç bilmirəm nə yazıram. Elə hey yazıram vacibdir, vacibdir. Nə daha vacib olan? Heç özümdə bilmirəm. Birca onu bilərəm ki, bu gün mənim gözüm açıldı elə bil. Çox şey təzədən gördüm, anladım. Bir yandan Məmməd Nəsirin təkbaşına nərd oynaması, bir yandan bizim bugünkü səfərimiz, xüsusən də sənin son sözlərin. Bütün bunlar hamısı elə bil mənim varlığımı alt üst elədi. Bilirsən, əgər mən yazıç olsaydım, bütün bu hissləri, bu psixoloji incəlikləri daha dəqiq təsvir edə bilərdim. Ancaq məndə bu məharət yoxdur. Odur ki, fikirlərimi, hisslərimi də belə dolaşıq ifadə edirəm. Nəyisə mənə gəlir ki, mən indiyə qədər hamına və birinci növbədə də özümü allatmışam. Həqiqətən qorxmamaq, həqiqət nə qədər acı olsa da onun düz gözünün içinə baxmaq lazımdır. Bunu mənə sən öyrətdin. Doğrudan da dünyada ən murdar şeiriyə kərrıxdır. Ruslar buna xanjestva deyirlər. Mən də başa düşdüm ki, bundan sonra mən heç bir vaxt nə heç kimi, nə də özümü Allatmalıyam. Bilirsən, təxminən. Səndən ayrıldıqdan sonra maşında boş küçələri dolaşırdım və başıma məncur fikir gəlirdi. Bir istəyirdim gedib bu saatca Mənə va Telegram vurum ki, bəsdir bu yalan. Təhminə səni sevmir, məni sevir. Biz ondan bir-birimizi sevirik, biz evlənəcəyik. Gəl Bakıya, məhkəmə ilə Təhminə ilə boşanım. Sonra istədim, təzən Pirşağıya, dəniz qırağına, həmin o yerə gedim. Sonra istədim maşınımı divara vurub əzəm. Sonra qərarə gəldim ki, evə gedib ata-anam o yadam, hər şeyi onlara danışam, deyəm ki, deyəm ki, çox sağ olun, məni dünyaya gətirmisiniz. Ancaq adam gərək 2 dəfə doğulsun. Bir dəfə onu ata-anası dünyaya gətirir, ikinci dəfə o öz özünü dünyaya gətirir. Öz özünə dünyada bir yer qazanır. İndi əziz ata anam, mən hələ bir cəfə doğulmuşam. Mən hələ özüm yaranmamışam. Hələ ancaq sizin yaratdığınız kimi, sizin istədiyinizə uyğun olaraq yaşayıram. Çox sağ olun, əziz ata anam. Məni böyüdüb boya başa çatdırmısız. Oxutmusunuz, saxlamısız, geyindirib yedirib biçirmisiz. Mənə maşın almısız. Amma mən daha özüm yaşamalıyam. Götürün bu maskivçi. O sizindir. Mənim onu öz maşınımın hesab eləməyə haqqım yoxdur. Nə maşınımı, nə geymimi, nə otağımı. Bundan sonra belə olmayacaq. Mən öz əlimin zəhməti ilə dolanmaq istəyirəm. Öz iradəmlə, öz ağlımla yaşamaq istəyirəm. Yoxsa mən başdan ayağa özümü kiminsə borcu hesab eləyirəm. Kiminsə qaytarılmamış borcu. Adımı siz qoymusunuz. Məktəbimi, ixtisasımı, iş yerimi siz təyin eləmisiniz. Bütün həvəslərim, işlərim də sizin rahatlığınızla olur. Bəs mən özüm nəyəm? Kiməm? Hardayam? İndi ilk dəfə mənim həyatıma elə bir adam daxil olub ki, O yalnız mənimdir. Yəqin siz onu qəbul edə bilməyəcəksiniz. Yəni bu keçəcə bir həvəs olsaydı, siz qarışmazdınız. Siz heç vaxt mənim belə işlərimə qarışmırsınız. Ancaq biləndə ki, məsələ ciddidir, siz hay-hara qaldıracaqsınız. Ancaq mən də ondan keçməyəcəm. Çünki o mənim özdüyümdür. Özdüyümün təsdiqidir. O mənim etirazımdır. Görmən məsafə fəsfəfə sözlər yazıram sənə. Oxuyub güləcəksən. Bilirsən mən bütün bunları tamamilə başqacür hiss elirəm. Ancaq kağızda yazanda hər şey nəcürsə bayağılaşır, adiləşir, gülməli görünür. Gülmə, gülmə təxminə. Bəlkə mən bu məktubu heç sənə göndərmədim, çırıb atdım. Ancaq göndərsəm də, göndərməsəm də mən artıq sənsiz yaşaya bilmərəm. Sən elə bilirsən mən kütəm, çeyəm, heç nə başa düşmürəm. Məhzəlinin bütün dediklərini, duyduqlarını hiss edirəm. İnan mənə ki, inan mənə ki, hiss edirəm. Mən bilmirəm bizim uşağımız olacaq ya yox. Ancaq mən sənin üçün həm at, həm də övlad olmaq istəyirəm. Sənin davamın olmaq istəyirəm, həyatının mənası olmaq istəyirəm. son sözü yazıp kibrit çekip bu mektubu yandırırım. Son söz. Tehmine. Redaktör. Real FM-də redaktor verlişinin sonuna gəldik. Verlişimizi prezident İlham Əliyevin fikirləri ilə yekunlaşdırıram. Ana dilimizə hörmət və qayğı daim olmalıdır. Biz ana dilimizi xarici təsirdən qorumalıyıq. Ana dilimiz bizim toxunulmaz sərvətimizdir. Azərbaycan xalqının formalaşmasında, müstəqil Azərbaycanın formalaşmasında ana dilimiz müstəsna rol oynayıb. Biz elə etməliyik ki, dilimizin saflığını daim qoruyaq. Beləliklə, redaktor verlişi bu həftəlik öz işini yekunlaşdırır. Aparıcı mən idim, Kamila Mustafaeva. Növbəti həftə yenidən Real FM-də eşidlərək, hələlik. Dövlət Dil Komissiyası yanında monitorinq mərkəzi təqdim etdi. Dövlət